اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد وعجل فرجه. بسم الله الرحمن الرحيم. الحمد لله على ما عرفنا من نفسه وألهمنا من شكره وفتح لنا من أبواب العلم بربوبيته ودلنا عليه من الإخلاص له في توحيده وجنبنا من الإلحاد والشك في أمره. والصلاة والسلام على عبده ورسوله البشير النذير السراج المنير سيد الأنبياء والمرسلين أبي القاسم محمد. وعلى آله الأطيبين الأدهرين سيما بقية الله في الأراضين. اللهم عجل لوليك الفرج والعافية والنصر واجعلنا من أعوانه وأنصاره والمستشهدين بين يديه بأشرف الأنبياء والمرسلين وآله المعصومين المكرمين. آمين رب العالمين. جمع بحثlerimizdə bir iki dənə mətləb qalıb onları mən İnşallah kısaca da olsa ərz eləyim ta bu bəhsidən çıxaq. O bir iki mətləb, biri budur ki, biz ki geniş surətdə ayələrdən, hədislərdən İstifadə etdik ki, insan bəsirətsiz olmaz, mümkündür məqsədə çata. Bəsirət insana lazımdır, vacibdir, zəruridir. Bu söhbətlər oldu. Və bunu da dedik ki, İslam təkid edir, insanda bəsirət yaransın və bəsirətsizliyi də insanları çəkindirir bəsirətsizlikdən, tənqid edir bəsirətsiz insanları. Bu söhbətlər də deyilib. Bir mətləb ki, lazımdır deyilsin, o budur ki, bəsirət olmasa, zəif olsa, ya olmaya, ya da çox zəif ola, nə olar insana, nə ziyan verə bilər insan üçün? Məsələn, deyirlər, Gedirsən maşında, vacibdir qabağı görəsən. Bəsirət odur da, qabağı görəsən. Hara gedirsən, onu görəsən. Ya maddi, ya mənəvi. Ya maşında gedirsən, ya mənəvi yol gedirsən. Qabaqda nə var, onu görməlisən. Görməsən nə olar? Maddi yollarda bilirsən nə olar?
Maşın maşına toqquşar, maşın dəriyə düşər, maşın dağa dəyər, maşın daşa dəyər. Sağlamlığı itirərsən, avariya düşərsən, qəza yaranar, hadisələr olar, belə olar. Mənəvi yollarda əgər görməsən nə olar? O, bir neçə dənə mətləb bu barədə deyiblər. Birincisi budur ki, əgər insan mənəvi yollarda bəsirətsiz olsa, görməsə, başa düşməsə, insanlarda şəkk yaranar, şübhə yaranar. Şəkk yaransa nə olar? Şəkk yaransa insan məqsədə çata bilməz. Elə ki, şəkk yarandı, bu bir xəstəlikdir insanın ruhunda. Hədisdə Əmirul Müminin əleyhissalam buyurur, Mən əmiyə əmma beynə yədəy. O insan ki, gedir, amma bilmir hara gedir, görmür, kördür. Bilmir hara gedir, qərəsə şəkkə beynə cəmbəy. Bu elə bil bir özü öz ürəyində şəkk yaradır. Şübhələr gəlir buna. Şəkk ruhi xəstəliklərdə ən pis xəstəliklərdən biri odur. Necə insanın bədənində pis xəstəliklər var ki, Allah göstərməsin. Pis xəstəliklər bəzən bəzisi bir il aman verir, bəzisi iki il aman verir, bəzisi üç il aman verir, altı ay aman verir, bəzisi o cürdür. İndi mən istəmirəm onlardan ad gətirəm. Bəzi o xəstəliklər ki var, onların əlacı yoxdur, o pis xəstəliklər, onların bəzisi 15 gün, 20 gündə vaxt vermir sənə. Büyünəcən bax, deyir, gülür, danışır, heç bir xəstəlik hiss eləmir özündə. Birdən xəstə olur, qaytarır, ondan sonra da davadan, dərmandan, ta analizlərə gedincən, cavabı gəlincən deyirlər, artıq gec olub. 10 günə, 15 günə, 20 günə çox belə vaxt versə, bir aya kimin götürür apardı? Bax, pis xəstəlik belədir. Ruhi xəstəliklərdə də ən pis xəstəliklərdən biri budur ki, insanda şəkk yaranır. Şəkk pis xəstəlikdir. Şəkk nədir? Şəkk budur ki, insan məsələlərin içərisində o olan məsələlər ki var, onların içərisində həqqi, həqiqəti tapa bilməyə. Buna deyirlər şəkk. Bilmir hansıdır. Həqiqətə çata bilmir. Həqiqətə ki çata bilmədi, şəkk yaranır bunda. Əgər şəkk yarandı, neynəsin insan? Deyir, elə ki insanda şəkk yarandı, şübhə yarandı. Bu da çox adamda olur. Olmağının eybi yoxdur. Şəkk yarandı, qorxulu bir şeydir. Əgər müalicə eləsən, qorxulu bir şey yoxdur. Amma əgər müalicə eləməsən, axırda pis olacaq. Axırda küfrüdən baş çıxardacaq. Axırda hər şey danacaq. Namaz qılırdı, day qılmayacaq. Oruç tuturdu, day tutmayacaq. Hər şey tətil eləyəcək. Şübhə günbəgün güclənəcək bunda. Yəni beləncidir.
Deyir, əgər gördün səndə şübhə yaranır, bunun ərz elədim, yenə də deyirəm, heç eybi yoxdur. Bəzi gənclər var, gəlir, danışır, deyir, məndə şübhə yaranıb. O, eybi yoxdur. Mən özüm də belə xəstəliklərdən görmüşəm. Cavan vaxtımda, təzə quma gedən vaxtlarımda, bəzi hallarda şübhə gəlirdi. Gedirdim bir alimin yanına, deyirdim, məndə belə bir hal var. Ondan sonra o deyirdi ki, neynə? Malicə eləyirdi. Malicə eləyirdi, düzəlirdi bu. Yəni, bunu mən özüm öz başıma gələn görmüşəm, bunu bilirəm ki, necə olan şeydi. Əgər şübhə yarandı, şübhənin qorxusu yoxdur. Yaranıb, yaranıb, canın sağ olsun. Tez müalicə eləsin, yolu tapacaqsan. Amma əgər qoydun qaldı, yavaş-yavaş namazı əvvəl vaxt qılardı, day əvvəl vaxt qılmır. Bir saat keçir, iki saat keçir. Ondan sonra görürsən, yaxşı qılırdı, day tez-tez qılır, başdan soğudu eləyir. Ondan sonra görürsən, day günahlara yavaş-yavaş yol verir. Ondan sonra namazı qoydu yerə, ondan sonra orucu qoydu yerə, şübhə gücləndi. Qoyma o dərəciyə gedib çata. Əgər gördün şəkk yarandı səndə, bir yolu budur. İki dənə məsələ mühümmüdür. Biri budur ki, axtarış aparasan, hayına qalasan, başı soğukluq eləməyəsən, gedəsən bilənin yanına, kitablar var oxuyasan, alimlər var yanına gedəsən, yolu tanıyan alim, həqiqəti başa düşən alim, elminə əməl eləyən alim, onun cəmalinə baxanda Allah, Peyğəmbər, qiyamət, yada düşən alim, gedəsən yanına, deyəsən, məndə belə bir xəstəliklər var, ta nəticəyə çatana qədər. Bu bir. İkincisi də budur ki, ta nəticəyə çatana qədər neyniyəsən? Deyir, biri budur ki, çalış ki, itaətləri tətil eləmə. Qoyma, o cücələsən, namazı tətil eləyəsən. Vacibləri yerinə yetir. Quranla mənus ol. Ünsiyyəti Quranla tətil eləmə. Qoy cibində olsun balaca bir Quran. Harda bekar oldun, çıxart ondan bir ayə, iki ayə oxu. O, insana nuraniyyət verər, insana yol göstərər. Dua, Allaha yalvarmaq, onu tətil eləmə. Şəkk də gəlsə, ta yəqinə çatana qədər sən duaları tətil eləmə. Allaha yalvar, dua elə, münacat elə, səcdə elə, bunları tətil eləmə. Əymə ilə əlaqəni kəsmə, əhl-i beyt ilə əlaqəni kəsmə. Onların hədislərinə bax, əlaqə necədir onlarla? Əhl-i beyt ilə əlaqə saxlamağın mənası nədir? Əhl-i beyt ilə əlaqə saxlamağın mənası iki dənədir. Biri budur ki, onların sözlərindən oxu. Hədis kitabları var, gündə yatanda bir dənə hədis oxu yat. Ya süb duranda bir dənə hədis oxu, get işə. Bir hədis bir dəqiqə də çəhməz insan oxuya tərcüməsi ilə. Həm ərəbcəsin oxu, həm də tərcüməsin. Əmirul müminin kəlamı, İmam-ı Sadiq əleyhissalamın kəlamı, İnsanın qəlbində hidayət yaradır, nuraniyyət yaradır. Deyir, onlarla əlaqəni kəsmə, sözlərindən oxu, bir də ki, onlarla əlaqəni kəsmə. Yəni, hərdən bir iki rəkət namaz qıl hədiyyə elə, İmam Hüseyn əleyhissalama, Kərbəla şəhidlərinə, İmam Sadiq əleyhissalama, İmam Baqir əleyhissalama, yəni əlaqəni kəsmə. Bəzi insanlar var, görürsən, 14 dənə məsumun hər gün birinə iki rəkət namaz qılır, hədiyyə elir.
14 gün qutardı yenə də əvvəldən. 14 gün qutardı yenə də əvvəldən. Bəzi hədiyyə namazlar var ki, öz yerində deyilsə yaxşı olar. Onlar insana çox fayda verir. İnsanın əlaqəsin qoymur ki, qırılsın. Əlaqə qırılsa, insan təzədən gedib onu tapıncan, yapışıncan, o çox vaxt aparar, gec olar. Quran ilə əlaqə saxlamaq üçün Quran şəfa on. Quranın yəni özünün xasiyyəti budur ki, insanların ürəyində, insanların limafis sudur, ürəklərdə olan, sinələrdə olan dərdlər var, mərəzçiliklər var, xəstəliklər var. Onların şəfası deyir Quranda, İbadəti tətil eləmə. Niyə? Çünki ibadət etdiyicən insana yəqin gəlir. Və'bud rəbbək hətta yətiyəkəl yəqin. Yəqinin bir mənası burada budur ki, əcəl gələnəcən, bir mənası da öz mənasındadır. Yəni o qədər ibadət elə ta yəqinin çoxalsın. İbadət ilə yəqin çoxalır. Bu iki, bir dənə də artırım. O da budur ki, o zaman ki gördün şəkk gəlib sənə, şübhə gəlib, o zaman sən imanlı insanlarla gəz dolan, otur, de, gül, danış. O dostlar ki, onlarda iman yoxdur, o dostlar ki, günahla məşğuldular, o dostlar ki, sən onlarla əlaqəni qırmırsan ki, bir gün onları bəlkə hidayət eləyə biləsən, o günlərdəki səndə şəkki var, onlarla çox oturub durma. Niyə? Çünki sən onları hidayət eləyə bilməzsən, onlar səni yoldan çıxadar. Onlar səni yoldan çıxadar. Bəzən görürsən, belə olur. Allah rəhmət eləsin, bir kişi var idi, çox yaşı var idi. Mən ona bir gün qonaq olmuşdum. Astara tərəflərində olardı İranda. 80 il burada qalmışdı. Bura neçə yaşında gəlmişdi, bilmirəm. Neçə yaşında Bakıya gəlmişdi, onu mən bilmirəm. Amma 80 il Bakıda qalmışdı. 80 ildən sonra da qaydandan sonra 40 ildə orada yaşadı. 120 il yaşamışdı, amma bura neçə yaşında gəlmişdi, onu mən soruşmadım ondan. O mənim bir dostum var idi. Mənim dostum məndən böyük idi onun yaşı. Mənə ona deyirdi. Deyirdi biz sənin babalarınla yerliydik deyirdi. Biz onları küçə vaxtı küçədə oynayan vaxtında de onları biz oynatma deyirdi uşaqsız qaçın evə. Biz de onları atom filan kəs idi. Onun atası filan kəs idi. Adlarım deyirdi. Onun da atası filan kəs idi. Üçüncü babondan dedi mən 10 il böyücəm. Yəni bax yaşlı bir insan idi. Öz də özü özün idarə eləyirdi, dolandırırdı, gəzirdi, dolanırdı, gedirdi bizə çay gətirirdi. Yəni belə cümrah yaxşı. Təxminən bir ondan yadımdan çıxıb bir 5 ay sonra, 6 ay sonra neçə eşitdim ki, filan kəs elə bil ki, rəhmətə gedib. Mən maraqlandım ki, necə oldu filan kəs? Dedilər, xəstələnməmişdi. Həmişə heyvanı gətirərdi, ayağına bağlayardı ki, heyvan qaçmasın. Elə bilirdi, cavanlığıdır, yenə də heyvanı bağlamışdı qıçına. Sonra bu dəfə bu heyvanı saxlaya bilməmişdi, heyvanını aparmışdı. Vırmışdı daşa bir yana o yana, ondan da dünyasını dəyişdi. Yəni bax, bəzən də belə olur. İnsan güclü vaxtında heyvanı qıçına bağlaya bilər. Heyvan bunu yapara bilməz. Amma zəif vaxtında heyvan gedər, bu onu saxlaya bilməz. O bunu yaparar. Ruhi xəstəliklərdə də belədir. O zaman ki səndə yəqin var, iman var. Minlərdən, on minlərdən, yüz minlərdən keçə bilirsən. Şəhvətlərdən keçə bilirsən, onda imanı zəif adamlarla dost ol ki, onları inşallah hidayət eləyəsən.
Amma elə ki gördün özün zəifləyibsən. Özündə vəziyyət yaxşıdır. Onda elə bil heyvanı ayağına bağlayıbsan. Sən onu saxlaya bilməyəcəksən, bir də görəcəksən o səni apardı. Deyir, hər zaman gördün şübhə yaranıb ürəyində. O adamlar ki onlarla gəzirsən bu ümidə ki onları inşallah hidayət eləyəcəksən, müvəqqəti olaraq onu saxla. Onlarla gəzmə, onlarla oturma, imanlı adamlarla, nurani adamlarla, hidayəti güclü adamlarla otur, dur, tayin ki o xəstəlikə müalicə eləyə bilənə qədər. Elə ki gördün yenə də yəqin gəldi sənə, onda hə, onlar eybi yoxdur. Həzrət buyurdu, Evliyaullah, Allah dostları. Onlar kimdir Allahın dostları? Deyir, əlləzinə iza ru'u zükirəllah. Onların xasiyyəti budur. Elə ki onlar görünür, elə ki onlara baxırsan, Allah yadına düşür, mənəviyyət yadına düşür. Necə peyğəmbərin yanında otururdular, cənnət yadlarında olurdu, cəhənnəm yadlarında olurdu, mənəvi insanlar olurdular. Peyğəmbərdən ayrılandan sonra yenə də yavaş-yavaş görürdün, o hal ki peyğəmbərin yanında var, o halı itirirdilər. Həzrət buyurur, xiyarukum, ən yaxşılarınız kimdir sizin? Özü sayır, peyğəmbər sayır. Buyurur, mən zəkkərəkum billah ru'yətu. O adamdır ki, ona baxanda onun cəmali sənə Allahı yadına salır. Və zədə ilməkum məntiquh. Onun danışığı, onun məntiqi elmini çoxaldır. Və rəqqəbəkum fil axirəti əməlu. Əməllərinə də ki baxırsan, qiyaməti yadına salır. Görürsən özü necə xırdalıqlarına əməl eləyir. Görürsən özü necə elminə əməl eləyir. Sənin də yadına düşür qiyamət, yadına düşür cənnət, yadına düşür cəhənnəm. Həzrət buyurur, bax, bu insanlardır. Şəkkin əksinə mənədir. Şəkkin əksi yəqin. Yəqin insanın ruhunun kəmalıdır. Hər insanda şəkki var, ruh zəifləyir. Hər insan şəkki apardı, yəqin qoydu onun yerinə, ruh güclənir. Yəqin nədir? Yəqin odur ki, insanın əqidəsi möhkəm ola və bu əqidədə həqiqətlə düz gələ. Buna deyirlər yəqin. Əqidə möhkəmdir və bu əqidə həqiqətlə üstə-üstə düşür, düz gəlir. Məsələn, din barədə. Bir var yol gedirsən, yol gedirsən məsələn Şamaxıya. Yəqin bilirsən ki, bu yol düz yoldur. Və gedirsən də yəqinə əməl eləyirsən, məqsədə də çatırsan. Buna deyirlər yəqin. Dini məsələlərdə belədir. Dini məsələlərdə də yəqin nəyə? Allahın vücudunə, Allahın sifətlərinə yəqin eləyirsən. Quran Allahın kəlamıdır, ona yəqin eləyirsən. Çox adamın yəqini yoxdur ona. Çox adam elə bilir o söhbətdir ki, peyğəmbər gətirir bu əndən bir yandan. Amma adam da var bilir ki, onun hər bir hərfi, kəlməsi, cümləsi, ayəsi Allahın kəlamıdır. Yəqin bilir Allahın kəlamıdır. Yəqin bilsə, day, onda problem yoxdur. Ona əməl eləyə bilir, rahat əməl eləyə bilir. Amma şübhə gəlsə yox. Peyğəmbərin nübüvvətidir, qiyamətdir, imamətdir, bax bulardır. Yəqinin xasiyyəti nədir? Yəqin olanda insan necə olur? Bax bular mühümmüdür.
yəqin olanda insan özün Allahın bərabərində hiss eləyir. Bilir ki, o mənə baxır. Nəticəsi bu olur ki, vacibləri yerinə yetirir, dəqiq. Haramlardan çəkinir, dəqiq. Çün yəqin var idi. Yəqin ki, oldu, day, haramlar yol tapmayacaq buna. Vacibləri yerinə yetirəcək. Allah əhkamının bərabərində təslim olacaq. Bunlar yəqinin xasiyyətidir. Yəqinin xasiyyəti budur. Allahdan başqasın öz işində təsirli görməyəcək. Biləcək ki, hər nə var ondandır. Bizdə bax, bunlardır problem. Bizdə problemlər bax, bunlardır. Biz hər şeyi ondan bilseydik, heç qəmimiz olmazdı. Amma o cür deyirik. Bəzən görürsən, başqalarının da təsirin biz altında qərar tapırıq. Elə bilirik, bu aləmdə başqalarının da təsiri var. Amma o cür deyir. Ancaq Allahın təsiridir. Əgər belə olsa nə olar? Əgər bilə ki, aləmdə hər nə var Allahın əlindədir. Əgər bunu bilsə adam nə olar? Bilirsən nə olar? Onun nəticəsi bu olar. Bax, Allahdan başqa heç kəsdən qorxmaz. Çün bilər ki, hər nə var ondadır. Əgər bu adam kasıb ola, ya pullu ola, xəstə ola, ya sağlam ola, əmir verən ola, ya əmir qulluğa gedən ola, tərif eləyələr bunu, ya tənqid eləyələr bunu. Bax, bu halların hamısı bərabərdir ona. İndi sən özünə bax, gör səni tərif eləyəndə necə olursan, tənqid eləyəndə necə olursan. Deyir, əgər bir insanda yəqin olsa, bilsə ki, hər nə Allahın əlindədir, cəmaatın nə tərifi bunun vecinə olmaz, nə də tənqidi bunun vecinə olmaz. O gün dedim, harda dedim bilmirəm, burada dedim bəlkə də. Həzrət buyurdu İmam Hüseyn Cəfər əleyhissalam, dedi ki, sənin əlində bir qoz var. Yəqin bilirsən ki, bu qozdur. Bəzi adam gəlir, deyir, sənin əlündə qızıldır, cəvahirdir, zümürrüddür. Təsiri var səndə. Bilirsən ki, qozdur, o boş sözdür. Qızılar deyir, bu da qozdur, bilirəm. Həzrət deyir, bax, tərif bu cürdür. Sən bilirsən kimsən. İndi səni hay tərif eləyirlər. Bu filan kəs belədir, belədir, belədir. Əgər onlara inansan, onda özünü tanımırsan. Əgər onlara inansan, özünü tanımırsan. Əgər özünü tanıyırsan kimsən, biləcəksən ki, onlar boş sözdür deyir. Ona inanmayacaqsan. İndi tənqid eləyirlər. Həzrət deyir ki, sən bilirsən ki, əlündəki qızıldır. Əyarın da bilirsən, 21 əyar qızıl mənim əlimdədir. Bunu bilirsən. Gəlirlər, deyirlər, əşi, o nədir? Daşdır, qozdır, nəm, kəssəhdir. Səndə təsiri var. Onlar deyəndə bu qozdur, atırsan o ənə. Bilirsən, qızıldır. Yəqin bilirsən, əlündəki qızıldır. İndi o nə deyir, qoy desin. Təsiri yoxdur. Bax, əgər insan bilsə ki, hər şey Allahın əlindədir, nə cəmaatın tərifi bunda təsir qoyar, nə cəmaatın tənqidi bunda təsir qoyar. Allah eləsin, o dərəcələrə gedək çataq. Onlar bir dərəcədir ki, danışmağı yaxşıdır. Amma əməldə gedib o dərəcəyə çatmaq çox da asan deyil. Bir də bəzən insanlarda kəramət görsənir. O adamlarda ki, yəqin var.
yəqin çox olduqcan insanın kəraməti çoxalır. Kəraməti çoxalır uzun söhbətdir. Mən onu açmayam. Amma heç olmasa bu qədər deyim ki, əgər insanda yəqin çoxalsa, insan bu maddi aləmdən biraz uzaqlaşar, mənəviyyət aləminə yaxınlaşar. Əməldə də bəzi şeylər görsənər, İmam Sadiq əleyhissalam belə buyurur. Buyurur, əl-yəqin yusilul əbdə ilə kulli halin səniyyə. Yəqin insanı yuxarı, yüksək dərəcələrə aparar, çatdırar. Və məqamin əcib və əcaib məqamlara aparar, çatdırar. Ona görə də Peyğəmbərimizin yanında İsa Peyğəmbəri tərif elədilər, bizim Peyğəmbərin yanında Həzrəti İsanı tərif elədilər. Dedilər, ta gəldilər, çatdılar bura. Dedilər ki, kanə yəmşi ələlma, bizim Peyğəmbərə dedilər. Dedilər, İsa Peyğəmbər və kanə yəmşi ələlma, su üzündə yol gedirdi. Peyğəmbərimiz nə dedi? Peyğəmbərimiz buyurdu ki, ləvzadə yəqinuh, Ləməşafil həva. Əgər İsa Peyğəmbərin yəqini ondan da biraz çox olsaydı, havada da yol gedərdi. Əgər İsa Peyğəmbərin yəqini ondan da biraz çox olsaydı, havada da yol gedərdi. Əmirul müminin buyurur, əgər göğün hamısının göylərin daha doğrusu, göylərin hamısının pərdələrin götürələr, zərrə qədər mənim yəqinimi artmaz. İndi gör o kəramətlər ki, Əlidən danışırlar, o düzdür ya düzdür. O kəramətlər ki, Əmirul müminindən deyirlər, gör o düzdür ya düzdür. Peyğəmbər dedi, əgər İsanın yəqini ondan da çox olsaydı, havada da yol yeriyərdi. Havada da yol yeriyərdi. Yəqinin də dərəcələri var. Da indi o bəhsə keçmirəm mən yenə də yəqin barəsində, amma yəqinin də bir dərəcəsi var özünün. Bir dərəcə deyirlər, elmül yəqindir. Bir dərəcə deyirlər, eynul yəqindir. Bir dərəcədə deyirlər, həqqül yəqindir. Misal vırırlar ota. Deyirlər, uzaqdan baxırsan, görürsən tüstü qalxır. Tüstü qalxır, yəqin bilirsən orada ot var. Od var ki, tüstü qalxır da. Odun yanmasa tüstü yardan qalxacaq. Yəqin bilirsən orada ot var ki, onun tüstüsün uzaqdan görürsən. Bu elmul yəqindir. Bu bir dərəcəsidir. İkinci dərəcə budur ki, gəlirsən qabağa, alovun özün görürsən. Alov ki vırır, tüstünü yox. Alovun özün görürsən. Bu ikinci dərəcədir. Eynul yəqindir. Amma əgər əlün dəydi otun içinə, əlün yandı, yananda bilirsən ki, day, bu zarafat deyir. Onun ot olmağında səndə heç şübhə qalmır. Çünki əlin yandı da otun içində. Ona deyirlər, həqqül yəqin. Birinci dərəcə elminə, fikrinə, təfəkkürünə, zəhmətinə ələ gəlir. Amma ikinci dərəcə, üçüncü dərəcə elminən əməl gələndir. İkinci, üçüncü dərəcə elminən, istidlalınan əmələ gələndir. O ancaq təqvanəndir, ancaq paçlığınandır. Nə qədər insan paç olsa, ona yaxınlaşacaq. Bir nəfər eşitməlidir bu.
Hüseyin ibn Hakem adında. Deyir Hazreti Musa ibn Cafer aleyhisselama bir mektup yazdım, özü danışır. Usul-ü Kafi'nin hadislerindendir bu. Deyir ben bir tane Hazreti Musa ibn Cafer aleyhisselama mektup yazdım. Mektupta yazdım ki dedim ağa ben senin imametin barede şüphelenmişim. Şüphe gelip mene. Şek yaranım mende. Necə İbrahim'de şek yaranmışdı. Allah'a dedi ki Rabbi erini keyfe tuhyil mevta. Kur'an deyir de bunu. İbrahim dedi Allah'a ilahi. Mənə göstər görüm qiyamətdə sən necə ölünü dirildəcəksən. Allah da ona göstərdi. Mən də səndən xahiş edirəm. Məndə də sənin imamətin barəsində şəkki yaranıb, sən də mənə bir möcüzədən mi, nə bilim, belə şeylərdən göstər, ta məndə yəqin yaransın ki, sən imamsan. Hazreti Musa ibn Cəfər əleyhissalam ona cavab yazıb. Bu özü danışır bu kişi. Hüseyin ibn Həkəm özü deyir bunları. Deyir, Hazret mənə cavab yazdı. Yazdı ki, İnnə İbrahim kanə müminən və əhəbbə ən yəzdadə imanən. İbrahim'də şəkk yaranmamışdı ki. İbrahim iman var idi onda. O istəyirdi ki imanına bir dərəcədə artırsın. Bayaq dedim, yəqinin üç dərəcəsi var. Elmul yəqin, eynul yəqin, həqqul yəqin. Həzrət deyir, səndə şəkk yaranıb. İbrahim'də şəkk yox idi. İbrahim'də yəqin var idi. Müntəha birinci, ikinci dərəcə yəqin var idi. İstəyirdi ki, üçüncüsünə çıxsın. İstəyirdi, üçüncü dərəcəyə çatsın. Amma sən necə? Və əntə şakkun. Sən şəkk eləyibsən. Və şakkulla xeyrəfi. Şək ondandır. Bundan sən mənfəət apara bilməyəcəksən. Ondan sonra deyir, Həzrət belə yazdı mənə ondan sonra. Yazdı ki, İnnəmə şəkku mə ləm yəti əl-yəqin. Fə izə ca əl-yəqinu ləm yəcüzi şək. Yəqin olsa, şək olmayacaq. Şək olsa, yəqin olmayacaq. Səndə şəkk var. Sən gərək dəlil ilə, sənəd ilə, sübut ilə oturasan, öyrənəsən, imaməti öyrənəsən. Amma özü İbrahim ilə ölçmə. İbrahimdə yəqin var idi. Birinci dərəcə var idi. İkinci dərəcə var idi. Üçüncü dərəcəyə çıxmaq istəyirdi. Amma sən o cür deyirsən. Muhammed ibn Müslüm bu nəql eləyir. Deyir ki, Muhammed ibn Müslim həm İmam Baqir əleyhissalamın sahabəsi olub, həm İmam Sadiq əleyhissalamın. Deyir, İmam Baqir ya İmam Sadiq əleyhissalam, onların ikisindən birinə. Deyir, belə dedim. Deyir, biz, indi bu İmam Sadiq əleyhissalama deyir. Deyir, biz, bəzən görürük, bəzi insanlar yaxşı ibadət eləyirlər. Namazları yaxşıdır, orucları yaxşıdır, hər şey öz qaydasındadır. Amma sənin imaməti qəbul eləmir. Namaz qılır, oruç tutur, həccə gedir, amma sənin imaməti qəbul eləmir. Bu ibadətin ona xeyri var, yoxsa yox? Muhammed ibn Müslim deyir, mən sualım bu idi. Dedim, bu ibadətin ona xeyri var, mənfəəti var, yoxsa yox?
Deyir, Həzrət mənə cavab verdi. Dedi ki, biz Əhl-i Beyt misal vuranda Bəni İsrail peyğəmbərin ətrafında 40 nəfər adam var idi, sahabəsi idi. O peyğəmbərin sahabəsi idi. Onlar 40 nəfər idilər peyğəmbərin ətrafında. Hər birisi onların 40 gün ibadət eləyirdilər, onların duaları müstəcab olurdu. O peyğəmbərin sahabələri hər birisi 40 gün ibadət elirdilər, onların duaları müstəcab olurdu. Amma onların biri bir dəfə 40 gecə ibadət elədi. 40 gün ibadət elədi, dua elədi, duası qəbul olmadı. Təəccüb elədi bu, dedi həmişə. Bu peyğəmbərin sahabələri 40 gün ibadət eləyəndən sonra hər nə istəsəydi Allah verərdi. Amma mən bu peyğəmbərin sahabəsiyəm. 40 gün ibadət etdim, Allahdan duamı elədim, duam qəbul olmadı. Gəldi İsa peyğəmbərin yanına. Bunu İmam Sadiq əleyhissalam danışır, Məhəmməd ibn Müslümə danışır. Deyir, gəldi İsa peyğəmbərin yanına, dedi, ya İsa, mənim halım belə oldu. Mən Allahdan istədim, duam qəbul olmadı. Xahiş edirəm, sən Allaha dua elə, istə ki, mənim dualarımı qəbul eləsin. Həzrət dua elədi. Dua eləyəndən sonra İsa peyğəmbərə cavab gəldi Allahdan. Cavab nə idi? Cavab buyurdu. Cavab gəldi İsa peyğəmbərə. Allah buyurdu, ya İsa, o gəlib mənim qapıma, amma başqa qapıdan gəlib. Mən dediyim qapıdan gəlməyib. Onun ürəyində sənə qarşı şəkki var. İndi istəyirəm mən onun duasını qəbul eləyəm. Olmayacaq. Ölənəcən yalvarsa, dua eləsə onun duası qəbuldür. Çün o Allahın yer üzərində olan höccətinə şəkk eləyib o. Birinci şəkkin düzəltsin. Şəkkin düzəldəndən sonra duasını qəbul eləyərəm onu. İsa peyğəmbər dedi ona. Dedi, sən mənim barəmdə şəkk eləyirsən. Belədir, dedi, hə, belədir, düzdür. Mən deməmişdim, amma belədir. Dedi, indi ki bildin, sən şəkkü gərək düzəldəsən, ola yəqin, ondan sonra duaları eləyəsən. Yenə də İsa'nın özündən kömək aldı. Dedim, mən sənə yəqin gətirdim. Allaha yalvar ki, mənim yəqinimi qəbul eləsin. İsa peyğəmbər də dua elədi. Ondan sonra da duaları da qəbul oldu. Yəni ki, bizə başa salır. Əgər insanın ürəyində şəkk olsa, o insanın nə ibadətində fayda var, nə dualarında fayda var, onların hamısı aradan gedəcək. Yəvmə la yənfə'u malun və la bənun illə mən ətəllah bi qəlbin səlim. Quran deyir, qiyamətin günündə ay bu maldır, ay bu evladdır, ay bu puldur, ay bu vəzifədir. Bunların hamısını qoy qırağa. Heç birisi fayda verməyəcək. Bəs nə mənə fayda verəcək? Deyir, o insanlar ki, sağlam ürəklə gələcəklər, sağlam ruhla gələcəklər, qəlbi səlim ilə gələcəklər qiyamətə, Allah onlara fayda verəcək. İmam Sadiq əleyhissalam bu ayəni məna eləyəndə buyurdu, əl-qəlbu səlim, qəlbi səlim nədir? Həzrət buyurdu, əl-ləzi yəlqa rəbbə və leysə fihi əhədun sibah.
Qəlb-i səlim odur ki, insan ki dünyasını dəyişir, gedir Allah məhzərinə, Allah məhzərinə gedəndə Allahdan başqa ürəyində heç nə olmayan. Əgər Allahdan başqa bir şey olsa, qəbuldür. O da Həzrət buyurur, ürəklərdə yəqin olsa, ibadətlər qəbuldir. Ürəklərdə yəqin olsa, dualar qəbuldir. Ürəklərdə şübhə olsa, problem yaranacaq. O da deyir, xəstəlicin, pis xəstəliyin biri şəkkidir insanda və bəsirəsiz insanlarda yaranan xəstəliklərin biri də odur ki, insanda şəkk yaranır. Allahümme inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl-əzzil əcəllil əkrəm və bil Hüseyni ya Allah ya Allahu ya Allahu ya Allah ya Allahu ya Allahu İlahi dualarımızı müstəcab elə. Amin. İlahi hacətlərimizi rəva elə. Amin. İlahi aqibətimizi xətmə bi xeyr elə. Amin. Pərverdigara günahlarımızı əff elə. Amin. İlahi ölənlərimizə rəhmət elə. Amin. İlahi xəstələrimizə şəfa kəramət elə. Amin. Allah şeytanı bizdən uzaq elə. Nəfs-i əmmara şərrindən hifz elə. İlahi müsəlmanlara izzət kəramət elə. Xidmət eləyənləri mənsur elə. Xiyanət eləyənləri zəlil elə. Pərverdigara imam-ı zamanımızın zuhurində təcil elə. Bi haqqi Muhammedin və alih və bil fatihəti məəssələvat.